Dünyadan gedəndə nə aparacağıq? Bu paltarları da burada qoyub gedəcəm. Bu qulağımıza taxdığımız, boynumuza hər şeyi. Hətta adımızı qoyub gedəcəyik. Hər şeyi, hər şeyi burada qoyub gedəcəyik. Heç bir şey aparmayacağıq. Ən sevdiklərimiz belə bizi torpağa tapşırıb dönəcəklər. Onlar bizi, onlar da bizi tərk eləyəcək o anda. Bizdən nə qalacaq? Bir şey. Biz olmayandan bir il, iki il, üç il sonra belə bizi xatırlayanda kimsə deyəcək ki, adam kimi bir adamdır.